Mənim evdə də yaşama çox çətindir. Bax bu kasıb zıvanın üstündə mənim qaynım özünü otladı, müəllim. Üç uşağın atası yana-yana üstümə gəldi. Ondan da bəri qorxmuşam mən. Çox pis günə düşdüm. Ondan da bu baş vurdu, bütün orqanlarımı çıxartdı. Üç dənə orqanlarımı çıxartdı. İndi də vurub bronxitimə, qılçınma. Ürəyim gedir, skoru çağırırlar, məni gətirib atırlar skoruya. Baxmırlar. Ora gedirəm, nəzarətçi məni qovalayır. Məni təhqir edir. Mən xəstədəm o. Məni təhqir edir. Heç olmaq lazımdır məni təhqir eləmək. Kanalımıza müraciət edən Bərdə rayon sakini Əfsanə Mehmanqızı bildirir ki, nevroz xəstəsidir. Qaynı sosial yardım ala bilmədiyinə görə özünü ailə üzvlərinin gözü önündə yandırıb. O hadisədən sonra xanımın sinirlərində problem yaranıb və müalicə almağa başlayıb. Vətəndaş aldığı sosial yardım və təqaüdün hər birinin dərmanları üçün xərcləndiyini övladlarının maddi cəhətdən çətinliklə böyüdüyünə əlavə edir. Ardan rayon Qızanlı qəsəbəsində dünyaya göz açmışam. 2006-da Bərdar Qasımbəli kəndinə ailə qurub gəlmişəm. 2011-ci ildə bu xəstəliyə ucaq olmuşam. Özüm deyilənə görə nevroz xəstəsiyəm. Bu baş xəstəliyi vurub 3 orqanımı sıradan çıxardım. Hal-hazırda da qılçalarımda da ağrı var, həm də bronxitim. Gələcəyin 2 saldatın evimdə böyüdürəm. Dövlətimdən, xalqımdan xahiş edirəm, mənə köməkli eləsinlər. Bu evdə yaşamaq mənim üçün çox çətindir. İcra hakimiyyətinə getmisiniz? Bəli, getmişəm, köməkli eləmiyiblər. Nə deyirlər? Deyirlər ki, buranın o dərəcədə büdcəsi yoxdur ki, biz sənə köməkli eləyək. Mən hal-hazırda 5-6 ildir mən malca ala bilmirəm. Dövlətdən aldığım dərmanlarla yaşayıram. Mən bir dəqiqə skoruda nə qədər, bəlkə də kitablar da doluqdur skoruda mənim adıma. Hər bir gecədə 45 manat borç xərçapı pul qoyuram, sosial yardım alam. Ancaq onu uşağım, onu devlət verir ki, uşağım yeyək, yeyinək, yecinə. Amma mən ancaq onu damama dərmanıma həsr edirəm. Mən dolana bilmirəm, devlətimdən xahiş edirəm. İki həsrin evidir, bax bura, mənim qaynənəmin atasının evidir. Bu evin tozu, torpağı məni öldürür, bırax idam, alergiya alıyam, sinəmə çökübdür. Xahiş edirəm, gəlin baxın. Xahiş edirəm, xahiş edirəm, mənə kömək, 6 baş külfət, bax burada yaşayırıq, nə az, nə çox, 6 baş külfət, bax burada yaşayırıq, bax mənim qazancım hamısı bu dərmanlardadır, bu resiplərdədir, bax bu resiplərdədir, hamısı, bax hamısı mənim qazancım bu resiplərdədir. Xahiş edirəm, özünüz də baxın, çəkin. Hamısı mənim, bax, bütün aldıqlarım, qoyduqlarım, bax, bu resiplərdir. Xahiş edirəm sizdən, artıq dərəcədən. 6 nəfər necə yaşayırsınız burada? Valla, çətinçilikdir, çox çətinçilikdir. Sosial yardım alıram, pensiya alıram. O da mənim ancaq iynəmə dərmanlanıma, yoldaşım məni qoyub heç ayı gedirəm. Başım tutanda özümü hiss eləmirəm. 2 dənə uşaq böyüdürəm, gələcəyə nəsgərdir. İcra başçısı bizə baxmır. Baxmırım, hara baxırlar bilmirəm. Gedirsiniz, nə deyir bə? Deyir, bura xəstə yeri deyil. Ürəyim gedir, skoru çağırırlar, məni gətirib atırlar skoruya. Baxmırlar, ora gedirəm, nəzarətçi məni qovalayır, məni təhqir edir. Mən xəstədəm o, məni təhqir edir. Heç olmaq lazımdır məni təhqir eləmək. Mən 33 yaşım var, mən elə biləm, 80 yaşında qadınam, mən 4-cü dəfə əməliyyat olacaq. Məni qovalayırlar, heç bir yerdə məni qəbul eləmirlər, heç ara dərdimi deyə bilmirəm, qorxuzurlar məni, üstümə gəlirlər. Deyirlər, sən icra başçısını görə bilmərsən, niyə görə bilmirəm, bəs mənim günümü kim ağlasın, kim? Vaxt gələndə uşağımı aparacaqlar, əzgəriyə verirəm de, bu xəstə canımı 2 uşaq böyüdürəm. Demirəm, məni atsınlar, demirəm, məni fil içində, qvar dövlət içində yaşasınlar, kömək eləsinlər. Mən də yaşamaq istəyirəm. Bəs lazımdır mənim uşaqlarım anasız böyüyə. Gedib oğurluq eləsinlər, gedib qulduruq eləsinlər. Analar gözünün qabanda necə xəstədir. Müəllim, bax, qazancımın hamısı balalarıma obu paltar al, qonşuların paltarını geyindirirəm. Bax, qazancımın hamısı bax bunlardadır. Bax, bunlardadır, müəllim, baxın, hamısı bunlardadır. 4-5 üçün xəstəlik qoyublar, diyanızı qoyublar ki, xəstəsəm, gedirəm, məştəqədə də qala bilmirəm, 3 gün gedib yatmışam, balalarım gəlin, çıxardım məni. Baxın, müəllim, bax, bunlardır, xahiş eləyirəm, 2 əsrin evidir, uçur başıma, alergiya, bronxitəm.
bir dənə torpaq olanda. Bəs niyə belə nevroz xəstəsi olmuşsunuz? Çətinciliklə müəllim, 2-6 nəfər bir otaqda yatır, nətər nevroz xəstəsi olmayıb, çox çətinçilikdir, çox. Müəllim, mən iki evdə də yaşamaq çox çətindir. Bax, bu kasıbçılığın üstündə mənim qaynım özünü otladı, müəllim, üç uşağın atası. Yana-yana üstümə gəldi, ondan da bəri qorxmuşam mən. Çox pis günə düşdüm, ondan da bu baş vurdu, bütün orqanlarımı çıxartdı. Üç dən orqanlarımı çıxartdı, indi də vurub bronxitimə, qılçıma. Pagonlular gəldi, söydərinə benzin verdi. Dedi, var yoxsa belə olsun, özünü yandırmayan. O da benzin dövdü üstünə sıçkanı verdi. Patladı, gözümüzü qapattı. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini xahiş edir. Artıq dərəcədə xahiş edirəm, ay millətim, ay xalqım, mənə kömək edin. 10 ildə həm həkimlərin, həm də yolda uşaqlarının özümü zorla hərrəmişəm. Daha artıq eləyə bilmirəm, müalicə götürə bilmirəm. Heç bir gücüm qalmayıbdır. Şükür Allaha, şükür Allaha. Balalarım Allah hamının balasını saxlasın, içində də mənim balalarım. Böyüyürdü. 4 ildən sonra inşallah vətənimizə gedən ləyəxnə ilə, qeyrətinlə, namusla vətənimizə xidmət eləyək.